Trampı nişan almaq vaxtı çatıb. Birləşmiş Ştatlar Prezidenti Joe Biden'in Trampa suiqəst cəhdindən bir neçə gün əvvəl dediyi bu ifadə indi bəzi insanlar tərəfindən bir mənalı qarşılanmır. Biden NBC telekanalına müsahibəsində Trump haqqında işlətdiyi sözlərə aydınlıq gətirmək məcburiyyətində qalıb. Bir həftə əvvəl siz Trump'ı nişan almaq vaxtı çatıb demişdiniz. Bu sözün konteksti indi mübahisə doğurur. Düşünürəm ki, siz bu sözün mənasına önəm verirsiniz. Mən nişan almaq dedikdə atəş hədəfini nəzərdə tutmamışam. Mən bu sözü diqqəti üzərində cəmləmək mənasında işlətmişəm. Məsələ burasındadır ki, mən həmin ifadəni söyləyən zaman Trump'un gündəliyinə həqiqətən çox az diqqət yetirilirdi. Əlbəttə, bu sözü işlətmək səhv idi. Mən atəş hədəfini nəzərdə tutmamışam. Mən nişan almaq dedikdə ona diqqət yönətməyi, onun siyasətinə diqqət yetirməyi nəzərdə tutmuşam. Onun debatlarda söylədiyi yalanlara diqqəti yönətməyi nəzərdə tutmuşam.